Qubadlı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Sumqayıt Şəhidlər Xiyabanında Şəhid Abuşov Siraj Abuşoğlunun doğum günü tədbiri keçirilib. Tədbirdə rayon icra hakimiyyətinin məsul işçiləri, idarə, müəssisə, təşkilat rəhbərləri, şəhidimizin ailə üzvləri və yaxınları, döyüş yoldaşları, eyni zamanda ictimaiyyət nümayəndələri iştirak edib. Tədbir iştirakçıları əvvəlcə torpaqlarımızın bütövlüyü uğrunda canından keçən vətən oğullarının xatirəsini bir dəqiqəlik sükutla yad etdilər. Sonra şəhidin ruhuna dualar oxundu. Vətənpərvərlik mövzusunda və şəhidlərimizin ruhuna həsr olunan şeirlər səsləndirildi. Tədbirdə çıxış edən rayon icra hakimiyyəti başçısı aparatının vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin müdiri Emin Əliyev qeyd etdi ki, Azərbaycan xalqı müzəffər ali baş komandan İlham Əliyevin ətrafında sıx birləşərək bütün dünyaya öz gücünü, mətinliyini, mübarizliyini nümayiş etdirdi. Sonra çıxış edənlər şəhidin yaxınlarına başsağlığı verdilər və Siraj Abuşov barədə xatirələrini bölüşdülər. Şəhidin atası Abuş Abuşov göstərdiyi diqqət və qayğıya görə Ali Başkomandan Prezident İlham Əliyevə, Birinci Vitse Prezident Mehriban Əliyevəyə minnətdarlığını bildirdi. Sonda ehsan süfrəsi verilib. Bildirək ki, Abuşov Siraj Abuşoğlu 1989-cu il 29 avqust tarixində Qubadlı rayonunun Dondarlı kəndində anadan olub. 2020-ci il noyabr ayından etibarən işğaldan azad olunan rayonlarda yaradılmış xüsusi çəkiliş qrupunun tərkibində yer alıb. Ordumuzun nəzarətində olan rayonlarının bütün ərazilərinə dövlət əhəmiyyətli çəkilişlər edib. Əsrarəngiz təbiətə malik olan Kəlbəcərdə növbəti çəkilişi 4 iyun 2021-ci il tarixində Suzlu kəndindən başlayacaqdı. Lakin kənd ərazisinə daxil olarkən heyəti aparan KAMAZ markalı nəqliyyat vasitəsi mənfur düşmənlərin tank bastırdığı minəyə düşür. Siraj Abuşov həmin hadisə nəticəsində dünyasını dəyişərək şəhidli zirvəsini ucalır. Şəhid jurnalist Siraj Abuşov Sumqayıt Şəhidlər Xiyabanında dəfn olunub. Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Ailəli idi. Özgür adında bir övladı var. Allah rəhmət eləsin. Xanım Cəfərli, Şəmistan Fikrətli, Elburz İsmayılov, Dünya TV.